Hello everyone, salam herkese. Bugünkü dersimiz 3. sınıf dersliyindendir. Unit 3, Lesson 3, bölme 3, ders 3. Exercise 1, çalışma 1, read and listen, oku ve dinle. İlk önce dinleyip daha sonra birlikte tercüme edek. Track 25. The Red Fox. Sally has a new toy. It's a red fox. It's so cute. Touch his tummy. Listen. This is my white chin. These are my black eyes. This is my white tummy. I have a long tail. Henry is Sally's brother. Look! A new toy fox! I want to play! Oh no! Now the fox is in the tree! Don't worry, Sally. Mom can get it. Sally is very happy. Sally touches the fox's tummy. This is my white chin. Böyle uşaklar, indi gəlin tərcümə edək. İlk öncə sağ tərəfdə bizə verilən yeni sözlərə baxaq. Bu sözlər bizim mətnimizin içərisində var. Bunları öyrəndikdən sonra rahatlıqla tərcümə edə bilərik. Fox, tülkü. Fox. New, yeni. New. Cute, şirin, sevimli. Cute. Tail, quyruq. Tail. To want, istəmək. Want. Tree, ağaç. Tree. Don't worry, narahat olma. Don't worry. Gəlin mətnimizə baxaq. The red fox. Qırmızı tülkü. Sally has a new toy. Sally'nin yeni oyuncağı var. Has burada uşaqlar var olmaq, malik olmaqdır. Var mənasında istifadə edirik. It is a red fox. O, qırmızı tülküdür. It is so cute. O çox şirindir. Touch his tummy. Onun qarnına toxun. Listen. Dinlə. This is my white chin. Bu mənim ağ çənəmdir. These are my black eyes. Bunlar mənim qara gözlərimdir. This is my white tummy. Bu mənim ağ qarnımdır. I have a long tail. Mənim uzun quyruğum var. Henry is Sally's brother. Henry, Sally'nin qardaşıdır. Look, a new toy fox. Bax, o yeni oyuncaq tülküdür. I want to play. Mən oynamaq istəyirəm. Oh, no. Now the fox is in the tree. Oh, ola bilməz. Tülkü indi ağacdadır. Don't worry, Sally. Mom can get it. Narahat olma, Sally. Ana onu götürəcək. Sally is very happy. Sally xoşbəxt idi. Sally touches the fox tummy. Sally tülkünün qarnına toxundu. This is my white chin. Bu mənim ağ çənəmdir. Bu formada uşaqlar tərcümə edəcək. Bilmədiyiniz sözlər də sağ tərəfdə qeyd etmişəm. Onları lüğətinizə köçürdərək öyrənə bilərsiniz. Keçək növbəti səhifəyə. Exercise 2. Çalışma 2. Listen again to the red fox. Yenidən qırmızı tülkü mətnini dinləyin. Əgər sizə aydın olmadısa, daha yaxşı yenidən dinləyə bilərsiniz. Exercise 3. Çalışma 3. Put the pictures in the right order. Şəkilləri düzgün formada yerləşdirin. Bu çalışmada biz uşaqlar hekayənin ardıcılığını tamamlamaq üçün şəkilləri sıralamalıyıq. Yəni, A, B, C, D variantlarını 1, 2, 3, 4 rəqəmləri ilə işarətməliyik. Bu zaman bizim hekayəmizdə birinci şəklimiz tülkünün, oyuncaq tülkünün düşməsi idi. Bu zaman biz bura 1 yerləşdiririk. Daha sonra biz onu ağacda görürük, bura 2 yerləşdiririk. Ana onu ağacdan götürür. 3
ve Sally hoşbəxt olur. Olacaq 4. Yəni B 1, D 2, A 3, C 4. Rəqəmlərlə hərfləri uyğunlaşdırdıq. Exercise 4. Çalışma 4. Choose the things the red fox says and read. Qırmızı tülkünün dediklərini seçin və oxuyun. Burada biz qırmızı tülkünün hansı cümlələri dediyini seçməliyik. İlk öncə cümlələri oxuyaq. I have a long tail. Mənim uzun quyruğum var. Bəli, bu doğrudur. Bu zaman işarə qoyuruq. This is my white tummy. Bu mənim ağ qarnımdır. Bəli, bu cümlə də doğrudur. Daha sonra This is my blue chin. Bu mənim mavi çənəmdir. Xeyr, bu cümləni deməyib ağ çənəsi olduğunu bildirmişdi. These are my orange eyebrows. Bunlar mənim narıncı qaşlarımdır. Burada səhvdir. Ona görə yalnız biz I have a long tail. Mənim uzun quyruğum var. This is my white tummy. Bu mənim ağ qarnımdır. Cümlələrini seçirik. Exercise 5. Çalışma 5. Page 24-25 skills book. İş dəftərindən səhifə 24-25-i işləməyimiz istənilir. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.